Azerbaycan əsilli fransız aktyor, rejissor və senarist Robert Hossein vəfat edib. İqaz reporta istinadən xəbər verir ki, tanınmış rejissor dekabrın 31-də 93 yaşında koronavirustan dünyasını dəyişib. Qeyd edək ki, Robert Hossein'in kariyerasına 1940-cı illərdən aktyor kimi başlayıb. Vittel şəhərində yaşayan Robert Hossein'in 1950-ci illərdə teatr yaradıcılığına başlamazdan əvvəl ilk filmlərini çəkib. O, Döyüş Gəmisi, Səfillər, Yuli Sezar, İsa kimi 20-dən çox filmin müəllifidir. Onun sonuncu filmi Məryəm adlı qadın filmi olub. Robert Hossein'in ən böyük tamaşası 1978-ci ildə yaratdığı və Fransa paytaxtında təqdim etdiyi Paris Notre Dame tamaşası olub. Səhnə əsərini 580 min tamaşaçı izləyib və bu onun ən uğurlu tamaşaçı hesab olunur. Anası Ukraynalı olan Robert Hossein'in cari ilin avqust ayında Kiyev Beynəlxalq Molodist Film Festivalının xüsusi mükafatına layiq görülüb. O, Bakıda da səfərdə olub.